size torpaq haqqında danışmaq istəyirik. Əcdadlarımızın torpağı haqqında. Hikməti və qanunu, ətri və bərəkəti dəyişməz olan torpaq haqqında. Bu torpağı qədimlərdən bəri Zəngəzur deyiblər. Elə onun adında da bu torpaq kimi bir məğrurluq var. İndi ucalıqdan baxanda sanki o dumanlı, çiskinli qayaların arasında dizləri üstündə beş atlanı, qartal baxışları ilə axıb gedən çayları, ötüb gedən bulutları seyr edən azman bir kişi oturur. Bilirəm ki, onun ruhu heç vaxt bu torpağı tək qoymayacaq. Bu torpaq çox igidlər yetirib. Bu dağlar, bu çaylar, buz bulaqlar da elə bu igidlərin hesabına var olub. Çünki torpağın varlığını, öz varlığı biliblər onlar. Zəngəzurun qədim yaşayış məskəni olub Qubadlı. Tarixdə Bərgüşat mahalı kimi də tanınıb bu torpaq. Ay mənim bu günümdə gələsən ne bilir, düşmən elindən alasın ne bilir. Muradxanlı kəndindəki 5-ci əsrə aid qalalı, Ərqulu uşağı kəndindəki göy qala abidələri, 14-cü əsrə aid yazı düzündəki Cəmanşir türbəsi, Dəmirçilər kəndindəki iki türbə, 17-ci əsrə aid Gürcülük kəndində olan türbə, 18-ci əsrə aid Xocam Saxlı kəndindəki türbə, Qubadlının qədim yaşayış və elm mədəniyyət mərkəzi olduğundan xəbər verir. Orta əsrlərdə Bərgüşad mahalı Araza tökülən Həkəri çayı ilə Bərgüşad çayı arasındakı ərazini əhatə edib. Bərgü sözü qədim türk mənşəli Bark tayfasının adındandır. 12-ci əsrdə yaşayan tarixçi Fəxrəddin Mübarək Şah 58 türk tayfası arasında Bərgü tayfasının da adını çəkib. Qubadlı rayonu 1930-cu ildə Qubadlı kəndinin əsasında yaradılıb. Şimaldan Laçın, cənubdan Zəngilan, şərqdən Xocabənd və Cəbrayıl rayonları, qərbdən Ermənistanla həmsərhəddir. Ərazisi 802 kvadrat kilometrdir. Rayon ərazisindən Bərgüşad, Həkəri, Ağa çayı və Kiçik Həkəri çayları axır. Bu yurdun hər daşında, hər qayasında qaçaq nəbinin izi var. Qubadlının naxardı-baxardı, aşağı Mollu kəndində dünyaya göz açıb qaçaq nəbi. Əzəmətli dağların işığını, Həkərinin, Bərgüşadın coşğunluğunu, ağır kişilərin cömərtliyini torpağa, elobaya, dosta etibarı son nəfəsinə kimi ürəyində yaşadı. Adı imperiya mərkəzinin sütunlarını silkələyib. Tutduğu haq yoldan bir addım da geri çəkilməyib. Ona güc verən vəfalı ömür günü yoldaşı, mərdlik və sədaqət rəmzi olan İgid Həcərlə adı həmişə quşa çəkilib. Torpağın müqəddəsliyinə orada yaşayan insanların qəlbinin işığı ilə baxmaq olar. Seyid Nigari ocağı bu torpağın ilahi məqamlarla bağlılığından söhbət açır. İndi də bu yurt yerinin insanları Seyid Nigari ocağının yetirməsi Mirsədi Ağanın adını and yeri bilir. Bütün Qarabağda bu nurlu ocağın möcüzələri dillər əzbəridir. Pisliyi yasaq, yaxşılığı, xeyrxahlığı bayraq edən bu müqəddəs ocaq ürəklərdə əbədi yanacaq. Dədələrimiz deyir ki, Qubadlı tarixən çörəkli yer olub. Yay gələr gəlməz, göz oxşayan taxıl zəmilərinin doyumsuz ətri bürüyüb yeri göyü.
Pəncərələrdə kəhrəba buğdanın işığı yanar. Bu işığın hissisi ilə qışı yola veriblər. Üzü yaza doğru nəhayətsiz biçənəkləri, allı güllü düzləri, məxmər çəmənləri, yam yaşıl yamacları süd arxına, xeyir bərəkətə dönüb, sərniç-sərniç evlərə daşınıb. Dağ çörəyinin halallığı balacalıqdan burada adamların qanına qarışıb, ruhuna hopub. Dağ rayonu olan Qubadlının iqtisadiyyatı daha çox kənd təsərrüfatı ilə bağlı idi. Burada aqrar təsərrüfatla yanaşı sənaye müəssisələri də inkişaf etmişdi. Sovet dövründə bütün SSR-də inqilabı dəyişikliklər başlamışdı. Onun dalğası bir balaca dağ rayonuna da gəlib çatmışdı. Aydan aya, ildən ilə Qubadlının siması dəyişirdi. Yeni arzular, yeni istəklər insanları quruculuğa, abadlığa səsləyirdi. Qubadlı rayonu bir şəhər və 93 kəndi əhatə edir. İşğal ərəfəsində əhalinin sayı 30.343 nəfər olub. Rayon iqtisadiyyatının taxılçılıq, heyvandarlıq, tütünçülük, baramaçılıq və üzümçülük təşkil edirdi. Qubadlının 6.988 yaşayış evi, 350 ictimai binası, 653 istehsal təyinatlı, təhsil, səhiyyə, mədəni maarif, rabitə, ictimai iyaşə, ticarət və məişət xidməti müəssisələri erməni işğalına məruz qalıb. Bu qədim yurd yeri Azərbaycan erminə, ədəbiyyatına, mədəniyyətinə görkəmli simalar bəxş edib. Qubadlı Respublikamızın ən az əhalisi olan 3-4 rayonundan biridir. Lakin bu qədim torpaq sayılıb seçilən ziyalıları ilə həmişə öndə gedib. Tarixən bu torpaqda elmə, mədəniyyətə böyük sevgi ilə yanaşıblar. Qubadlı igid oğulları ilə yanaşı, tariximizdə silinməz iz qoyan ziyalıları ilə də tanınıb. Ötən əsrin 80-ci illərinin sonunda Qarabağın başı üzərində döyüş cənginin sədaları eşidirdi. Müdriş qocalar kimi susan bu dağlar dişsini boyandı. Sülhün, sakit həyatın sükutu pozuldu. Erməni yaraqlarının Qubadlının sərhəd kəndlərinə hücumları başladı. Bu torpağın igid oğulları silaha sarıldı. Onda nə nizami ordu vardı, nə də özünü müdafiə batalyonları. Bircə bu torpağı qorumaq sevgisi var idi. Vətən də elə bu sevgidən başlayırdı. Müharibə dəmir əlləri ilə bütün qapıları döyürdü. İndi hər ev cəbhə xətti, hər insan əsgər idi. Hər müharibənin öz əfsanəvi qəhrəmanları var. Hər qəhrəmanın isə öz döyüşü yox. Qubadlının müdafiəsi uğrunda gedən döyüşlərdə ən çox adı dillərdə gəzən Əliyar Əliyev idi. 1991-ci ilin fevralında onun təşəbbüsü ilə özünü müdafiə batalyonu yaradıldı. Qubadlının igid oğulları bir yerə yığıldı. 1992-ci il mayın 8-də Şuşanın siqutu ilə Bakıdakı siyasi çəkişmələr daha da kəskinləşdi. Bu qala şəhərin ermənilər tərəfindən işğal edilməsi bütün Azərbaycanı sarsıtdı. 1992-ci il mayın 18-də erməni quldurları Laçını ələ keçirdilər. Laçının işğal edilməsi Qubadlıya ən ağır zərbə oldu. Laçın əslində Qubadlını qoruyan sipər idi. Səngər itirilsə də, döyüşü udmaq imkanları qalırdı. Ona görə də 1992-ci ilin payızında vəziyyəti dəyişmək, Laçını azad etmək üçün Əliyar Əliyevin taboru hərbi əməliyyatlara başladı. Az müddətdə Laçının 14 kəndi işğaldan azad edildi. Təəssüf ki, bu döyüşlərdə Azərbaycanın milli qəhrəmanı Əliyar Əliyev qəhrəmanlıqla həlak oldu. Onun ölümü ilə Qubadlıdakı vəziyyət daha da ağırlaşdı. Amma adamlar öz yurt yerlərini tərk etmək istəmirdilər. 1993-cü ilin avqustun 31-də Ermənistan Silahlı Qüvvələri Qubadlını işğal etdi. Qəhrəmanlar oylağı Qubadlı 5 il düşmənlə mərdliklə döyüşdü. Qubadlı əhalisinin sayına görə ən çox şəhid verən milli qəhrəmanları olan rayonlarımızdandır. 8 nəfər Əliyar Yusifoğlu Əliyev, Agir Səmədoğlu Məmmədov, Kazım Ağa Mövsümoğlu Kərimov, Vasili Əhmədoğlu Əliyev, Kərəm Ərşadoğlu Mirzəyev, Bəylər Tapdıqoğlu Ağayev, Aslan Qabiloğlu Atakişiyev, Bələkbər Həsənoğlu Əliyev Azərbaycanın milli qəhrəmanı adına layiq görülüblər.
1993-cü il. Qızmar avqustun son günü. Payızın sərin nəfəsi artıq dağlardan dərd içində boğulan elə sarı inirdi. Belə bir gündə Qubadlılar rayonu tərk etməyə məcbur oldular. 93 kənd və bir şəhər düşmənin əlinə keçdi. Dağlarda nəfəs alan ağır bir elin köçkünlük həyatı başladı. 1993-cü ilin sentyabrında Qubadlı köçkünlərinin əksəriyyəti Sumqayıtda məskunlaşdılar. İlk vaxtlar əlbəttə ki, çox çətin idi. Yataqxanalar, uşaq bağçaları, idarə və təşkilatların köməkçi binaları onların sığınacağı oldu. Bu istirablı günlərdə də adamlar ümidlə yaşayırdı. Ulu Öndər Heydər Əliyevin böyük siyasi təcrübəsi və iradəsi hesabına ölkədə ictimai siyasi sabitlik yaranmağa başladı. İnsanların ürəyində ümid çırağı yandı. Respublikamızda iqtisadi inkişafın təməli üçün ilk addımlar atıldı. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində ölkəmiz sosial-iqtisadi inkişafın yeni mərhələsinə qədəm qoydu. Dövlətimizin başçısının 1 iyul 2004-cü il tarixli sərəncamı ilə qaçqın və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğunun artırılması üzrə dövlət proqramı təsdiq edildi. Sumqayıt romantik sənaye dövrünün şəhəridir. Lakin qədim yurt yeri Qubadlının da nəbzi burada döyünür. Bugün Qubadlının təhsil, səhiyyə, mədəniyyət mərkəzləri məhz bu şəhərdə yerləşir. Onlar öz tarixləri, öz taliləri ilə gəliblər bu şəhərə. Bir də bitib tükənməyən yurt sevgisi ilə. Qax tək boyatırsan dağlar qoynunda, baxcalar qoynunda, bağlar qoynunda. Qax tək boyatırsan dağlar qoynunda, baxcalar qoynunda, bağlar qoynunda. Səni şiş qayalar saxlar qoynunda. Qayalar saxlar qoynunda, meşələrin sərin sularında. Mahnılarında, şeirlərində Qubadlını vəsf etməkdən doymayan bu gənclər tarixin içində bir tarix yaradırlar. Əfsanələr, hekayətlər, qəhrəmanlıq, məhəbbət dastanları ilə dolu bir tarix. Onu biz də yaşatmağa borcluyuq. Qubadlı rayon poliklinikası 2004-cü ildə yeni tikilən binaya köçüb. Bu sadəcə yüzlərlə faktlardan biridir. Lakin köçkün Qubadlıların taleyində bu faktın əhəmiyyəti böyükdür. İnsanların sağlamlığının keşiyində dayanmaq əslində elə vətənin keşiyində dayanmaqdır. Qubadlı tarixən pəhrəvanlar diyar olub. Bəlkə də bu, insanların göz açıb gördüyü vüqarlı dağların əzəmətindən qaynaqlanır. Bu torpağın yetirməsi Bahadur Həziyev tək Zəngəzurda yox, bütöv Azərbaycanda adlı sanlı pəhləvan kimi tanınırdı. Bəlkə ona görə bu qədim yurt yeri bugün də idmançıları ilə dünyada məşhurdur. Bu qaynar şəhər yeni zamanın ahəngi ilə nəfəs alır. Zaman onun həyatına yeni-yeni çalarlar gətirib. Qubadlının icra və xidmət sahələri üçün tikilən binalar da elə bu yeniliyin nəticəsidir. Bugün Azərbaycan sürətli inkişaf yolundadır. Ölkəmiz regionun lider dövləti kimi dünya birliyində öz layiqli yerini tutub. Beynəlxalq təşkilatlar artıq Azərbaycanın haqlı mövqeyini müdafiə edirlər. Ordumuz günü-gündən güclənir və bu yol bizi qələbəyə aparır. Qubadlının da gözlədiyi qələbəyə. Möhtərəm prezident, cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Azərbaycan ordusu Qubadlını erməni işğalından azad etmişdir. Bundan sonra 25 oktyabr əbədi bizim tariximizdə
zəfər günü kimi qeyd ediləcək. Bu bağlı azad olunandan sonra Laçın istiqamətində yolumuz açıldı və artıq müharibənin taleyi həll edilmişdir. Bu bağlıdan sonra öz zəfər yürüşümüzü, zəfər misiyamızı şərəflə davam etdirdik və noyabrın 8-də Şuşada dövlət bayrağını ucaltdıq. Uzun illərdən sonra bu qələbə sevincini biz hamımız yaşadıq. Ancaq görüləsi işlər çoxdur, düşmən hər tərəfi dağıdır. Qubadlı şəhəri demək olar ki, yerlə yeksan edilir. Qubadlı rayonunun bütün kəndlərini və o cümlədən Qubadlı şəhərini biz yenidən quracağıq. 27 ildən sonra biz işğala son qoyduq, düşməni öz torpağımızdan qovduq. İkinci Qarabağ müharibəsi bizim gücümüzü göstərdi və milli ruhumuzu göstərdi.